Hamınıza salamlar dostlar. Gələn fırlatma seriyamızın ikinci videosuna hoş gəlmişsiniz. Keçən videoda da söz verdiyim kimi 10 like'ımız gəldi və mən də qərarə gəldim ki ikinci videomuzu çəkək. Keçən videoda Sonic hərəkətini öyrənmişdik. Çox yaxşı hərəkətdir. Əgər hələ baxmamışsa i butonuna qoymuşam, baxa bilərsiniz. Nəsə, çox uzatmadan keçək hərəkətimizə. Bugün öyrənəcəyimiz hərəkətin adı Thumb Round. Çox belə sadə, çox rahat hərəkətdir. Gələn fırlatmanın 4 təməl hərəkətindən biridir. Yəni, mütləq bilməlisiniz. Çox rahatdır. Gördüyünüz kimi, barmaq, ruşqanı belə tuturuq. Bu barmaq, yəni tam ortada da yox. Ortadan biraz yuxarıda tutursunuz. Bu barmaqla belə gələmi itəliyirsiniz. Bu barmağın ətrafını fırlanıb, qaydası tərzdən bura. Siz birinci eləndə fırladasınız, amma tutamayasınız. Bax, düşəsidir, elə birinci dəfə düşəsidir. Bir 10-15 dəqiqə durmadı, məşq eləsəz, məncə öyrənə bilərsiniz. Çox sadə hərəkətdir. Bir də yadda salmaq istəyirəm. Bu barmaq belə əyri durmalıdır. Yəni, fırladan zaman bu yerindən tərpənməlidir. Bununla itəliyirik. Belə, itələdiyimiz anda bu barmağı geri çəkirik. Bax, onda mane olmur gələmə. Sonra da təzdən tutursunuz. Öncə çox sadə, çox rahat bir hərəkətdir. Əgər bu video sizin üçün faydalı oldusa, nəsə götürə bildisə, like atıb abunə olsa çox sevinərəm. Bu videoya da 15 like gəlsə, söz verirəm, 3-cü videomuzu da qoyasıyam. Sağ olun, salamat qalın.